Salamlar herkese. Yeni bir videomuza yine hoş gelmişsiniz. Bugünkü mövzu olacaq. Yani 07 maşınımız var. Gedirik onu almağa. Maşını pis gündədir. Yəni heç nə yox. Çox ucuz qiymətə qoyublar hardasa. 500 manata qoyublar. Gedirəm onu almağa. Yollarda kənd yoldur. Rayona gəlmişəm. Masallı olmalıdı buralar. Gəlmişəm bura gedirəm indi. Öz bu tanınmış maşınımızla gedirəm onu almağa. Görək yolda başımıza nə iş gələcək. Maşınımızı partlayaq. Yollar pis günündədir. Buradan bunu nə tərk edəcək mənə bilmirəm. Baxdı yer sırası. Altın vermiyor, onsa təzə yığdırmışam bunu. Bura niyə baxmırlar ki bura? İndi bu yol bu gündədirsə görəndə maşın nə gündədir? Gedək yolumuzu. Sürtdü, sürtdü, tam sürtdü. Kraskası gedəcək indi maşın. Ara düşdü abi. Ara düş. Qaraj yığıram, qaraja təzə maşınlar gələcək. Bir-bir gedirəm o maşınları almağa. Yavaş-yavaş yığmağa. Zəng eləmişəm, deyir buralardadır. Bir dənə axtarım, görüm haradadır. Alsa da bak kaç. Ola maşın battı sen. Bura nedir böyle? Tullanmağa da bu yer var ki. Tullanmıyor. Aha. Neyse görürük deyəsən. 07'imizi görürük burada. Burada çəkisimiz var. Gazel çağırtırmışam. Maşın yani bərbat gündədir. Gelə bilməyəcək. Maşınımızı saxlayayım yani bir qrafda. Söndürəyim motorumuzu. Şey maşından aşağı. Ne gündə dalalı. Bu sırf motoruna göre gəlmişəm. Motoru bunu bahadı. Nissanın ən bahalı motorunu qoyublar buna. Ən bahalı yəni normal motorunu qoyublar da 07'ye. O vaxtı bu SSR'dən polis maşını olub. Yəni qəşəng sürətli gedən olub. Tanınmış maşın olub. Popüler. Gətirib atıblar burada xarabaxanalığa. Qalıb burada indi ucuz qiymətdə qoyublar satışa. İçində nitrosu da var hələ. Yaxşı. Deməli içində... Oy gida bu nədir? Rolu yoxdur. Oturacaqları yoxdur. Təkər ümumiyyətlə yoxdur. Diski cırılıb buradan yarıdan. Diski təmizdir. Çürümək zadı yoxdur məncə burada. Biraz əziklər var. Onda elə bir ifadə düzəldəcək. Qapı dəyişilməlidir. Qapı dəyişilməlidir. Görün bunu düzələ biləcəm. Qapı dəyişilməlidir. Buralar təmizdir. Motorda yüngül çürümə var. Amma yəni tərtəmiz qalır. İndi bunu... Seçkizimi sağırmışam. Qoyaq maşınımıza. Bunu nə mühüsdə? Qoyaq maşınımıza. Çıraq qaz elimizə. Nətəyini atacam bunun arxasına bilmirəm. Maşını da tərs edəcəm, arxası xarab olub. Düşmür aşağı. İndi bunu yəqin qaldırıb qoyacam bura. Basıram, buradan nə düşmür, nə qalxmır, ilişib qalıb. Əslində bu düşməlidir buradan aşağı. Amma heç bir cürə işlədə bilmirəm. Bəlkə bilənlər varsa yorumları yazsın. Hansı knopka ilə bir şey düşür, qalxır. Nəyəsə bəlkə də düşür, qalxır bu bilmirəm. Nəyəsə bunu qaldırıb qoyacam bir tər bura. Maşımızı qaldıraq, bir tər belə fırladaq bunu. Maşın pis günündədir, bir tər yox. Heç nə yox, qaldıraq, fırlad. İndi bunu şey bağlamağı bilmirəm. Əslində belə bağlayırlar bunlar. Nə tər bağlayırlar, necə bağlayırlar mən bilmirəm. Deməli bir dənə, deməli dostlar, hazırdır. Gedirik maşınımızla yavaş yavaş sağ qalan. Öz maşınımız qalacaq burada. Onu da bir dənə yerə saxlayım. Buna gətirdim, çəkdim, şəkil çəkməksin. Mən onu bir qırağa gəlib birazdan götürəcəm. Söndürəyim maşınımızı. Qıram səni tənhalığa. Gəl burada. İnşallah maşın düşməz. Bağlamamışam. Yəni bağlaya bilmirəm. Düşsə də heç nə deyək. Qapısını bağlayaq. Bağlan da sən indi. Bağlanmırım. Yavaşdan çıxaq yola. Lan. Arxasına lan yazma. Ay da yollar pis günündədir. Mən bunu nətər aparacam indi burada. İç günündə deyil. Bizi belə çıxdı. Yavaş yavaş məcbur.
Yavaş yavaş. Yani gede. Allah burada bak bir şey yani pis cünün etti buna bak. Kese benim benim aşırı. Gazel de təzə gazel ya özü. Biraz səviyyəli. Yavaşdan sıxaq. Gazelin için o kadar da tez yaxşı düzəlməyiblər. Yəni rolu da o kadar da yaxşı deyil. Ama hələli idarə edir. Gaz vermeyeyim bir dakika cireziye yoralım. Yollar pisiz gününde. Tasarruf her geri şey basır. Ot. Aparak bunu buradaki ustaların yanına bir tane yüngül var edirlər. Ola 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 maşın getdi. Maşın getdi özüm öyle. Maşın da pis getdi. Bu bağlayabilir ama ona göre bilmiyorum. Cəhənnəm olur burada. Düşkü üstünə. Nəsə bir tərə aparacaq bunu belə. Aha çatdı. Ooo. Düşmə. Qəşəngsən. Bax üstürdük üstünə. Maşının bir damızı düzgün yeri vardı. O da əzildi yaman günə qaldı. Xaşlı oldu. Bəlkə bunu hələ birbaşa korpusunu dəyişdirir. Şekilde seçeyim burada. Satmış oldu ben onlar sen yanına gedirik danışana göre ne diyecek, ne demeyecek, ne kadar pul isteyecek, vaxtın ne kadar diyecek onu biraz soruşaq. Buranın ustası var, yani deyilene göre yaxşı düzeldir. Bu da it olur ya, şimdi yok diye buralarda. Bu maşını zatlı görmedim. Arxaya baxalım, xiyar düşmesin diye. Yollar çatmış. Nasıl çeşmir elə bir yüngül gedmir. Ama geldi çatdı türmə kimi yerim. Bura zapsaslar gəlir, qəşəng zapsaslar gəlir deyilənə görə. Limondan geçen zapsaslar gelir. Yollar da hiç düşünülmedir. Ola ola ola. Bunu ustamızın yeri hara. Ustamızın yeri hara olsun. Maşın getti. Maşın getti. Saklamayın maşını. Ustamızın yeri yeri olsun ki bu usta yerini oxşasın da. Onun pis günündədir. Aha tapdıq ustamızın yeri. Atırıq bunu qabaqdakı qaraja. Bunlar özləri götürüb burada özləri həll eləyəcəklər. Çox güman ki. Saxlayayım bunu burada. Maşınımızı da düşürdük. Cəhənnəm. Maşınımızın ümumiyyətlə yəni ki təmirçi maliyyə işini görəcəklər. Biraz düzəldəcəklər. Onu da götürəcəm buradan, aparacağım şəhərə. Biraz uzun olacaq. 2 bölümdən olacaq. Birinci düzəltmək bölümü, ikinci də ki sürüş, nə bilim, qəza falan deyiz. Maşınımızı söndürək. Deməli dostlar, gəldik. Maşını düzəldiblər dediyinə görə. Bir ay çəkdi hardasa. Təxmini bir ay çəkdi.
gedirik indi onu şəhərdən yenə gəlirəm, gedirəm onu bir dənə götürəm, qoyam. 8-inin üstünə nə deyirlər ona? Yadımdan da çıxdadım. Gedim də baxaq vəziyyətinə. Buradan maşın tapa biləcəm. Ustamızı da çağırmışam maşını aparan, bu ilə aparasız şəhərə. Şəhərdə gedirəm, maşına baxım, dənə görək. Maşınımız həqiqətən də yığılıb, yığılmıyıb. Bir dənə burada, biraz yandıraq. Hoppa, söndürək maşınımızı. Səviyyə yığıb, tərtəmiz var. Hamısını bir-bir deyil ki, detalların hamısını dəyişdir. Üstünü kəsiblər, üstünü təzəsini sıvar kaynazlarla birlikdə eləyiblər. Yəni ki, obşuda yığılma maşını. Hər tərəfi sökülüb yığılan maşını. Burada veriblər kraskaya, atıblar belə burada. Dedilər, daşın üstünə qoyacaq, daşın üstünə qoymadılar. Nasıl diski dəyişəcəm, lazımdır. Atdılar elə belə. İndi gedirdik şəhərdə buna sonra arxasına oturacaqlar. Rol taxtıracaq, disk təkər qoyulacaq. Yüngül də bəlkə kraska işi zad oldu. Görək indi başımıza nə iş gələcək. Bayaq bu maşınıza görə hara gedirik, nə edirik? Maşını saxlayırıq. Sana var değil mi? Ona motor öyle güçlü motor. Allah Allah Allah. Dağladık bunu buradan. Yandırağı maşımızı. Şöyle götürə biləcəm ümumiyyətlə onu. 3 dəmirdən ətər olur ki, 3 dəmir düşünmürəm. Düşdə bir rahat götürə bilən onu. Səviyyəli şəkildir. Allah Allah, əzliyim maşınız. Maşını əzləyəcək, yenə qıra qoyanda veriyor. Olalım, yalalım. Otka verdim. Nəsə bir nəzərlər olacaq. Nəsə, bir tər yerləşdirdik, düzü biraz əzliyim maşını. Bir tər yerləşdirdik, yenə yavaş-yavaş. Gedək şəhərə. Yolumuzu işarətləyək. Şəhərə hardan gedəcəyik? Şəhərə gəlirik burdan. Burdan da üzü düz şəhərə tərəf yola qoyduruq. Gedirək Bakıya, rayondan götürmüşük maşını. Rayonda da düzəltdirir. Rayonda da elədimək olar, düzəltdirdik yarısı. Bununla gedəməyəcək biz. Yollara bak, iç üçünün nədə var, bəmək isə nasıl daşdan zırtdan dök. Getdi görə hara gedəcək, hara çıxacaq bilmirik. Arxadakı maşın düşdürür. Ay, düşmür. Nə qır? Nə yaxşı ki, düşmür mənə maşın. Yolları bağlayıblar. Saxla. Getdi şəhərə. Deməli dostlar, gəldi şəhərə, gəlib çatmışıq. Yavaş-yavaş sürə-sürə gəldim, çıxdım. Öz yollarda problem oldu düzü. Amma yenə də ala. Dəydi orada, bilmədim nə dəydi. Nə dəydi bilmədim. Şəhərimiz anda gedir, ilişir ona. Ora bura ilişir. Saxla. Bir tər gətirib çıxardırıq. Başdan ayağa zülüm. Əslində bunu saxlamaq sistemi var, pürsə mən onu bilmirəm nə tər saxlayırlar. Gedirəm ustanın yanına. Yol ola. Bunu bir dənə düzəldim arxasının qabağını. Gedib gecə taxtaya da daş azıq. Thank you.
Şimdi böyle sıralım. Bir tarafa hep böyle yattık o bile. Asıl hiç yolla tanımıram. Böyle git tapa bilesin. Şimdi kalkmaz. Aşmasa yakıştı. Öldü diye mi aşın? Motor ama o kadar zayıf değil abi. Yaşayan motoru. Hayda, saf yeri bir şey diyorsan biz. Arda olan yer diyorsan. Ben kartadan baktım tez, azar. Hala geçtim sıkmışsın. Sür. Hazır ağlayır. Geldiği sonda sattık. Öz ustamızın yanına. Ustamızın yanına sattık. Bunu tez attırıq bir tane buradan. Allah Allah, kapısız adı git. Attırıq bir tane bunu. Kalın kaldırın, arkasını sallaşma biraz şimdi. Eskere bakıyorum aşağı.
Sen de biraz sağ mafya. Sen de girsin. Yakışıklı. Şimdi plaketeyi denk. Başlığımız nereli olsun? Başlığımız Lauren'ın yaşayan oğlu seviyor. Deməli dostlar, maşınımız demək olar ki hazırdır. Yüngül düzəltdim, düzdür. Yəni ki tam sport versiyası olmadı. Sadan oletdə yazıram, elə sport istəmirəm. Çünki sport yazmışıq, maşınımız var. Qəşəng, yəni sizin adına da baxın. Səviyyəli, arxasının rolu uzadı. Qabaq sport, rəng falan hamısı tutur yerinə. Maşınımızı patlayaq, maşınımızı patladıq. İndi bunun biraz motor işi var, bu milyon faiz motor işi var. Maşınımız yanmır. Bunun motoru, yəni nə tər düzəldiblər bilmirəm. Mənə dedim, mən yığmışam. Aha, yanmır. Və dostlar, bu səfərki videomuz bura qədər. İkinci bölümdə jön maşının tam fetiş olaraq, yəni ki, sürət testini, nə bilim, bura dağdan qəza testini falan, yəni gətirəcəm. Əgər inşallah yaxşı olsa, başqa-başqa maşınlarda yığdıracaq belə videolarla. Yəni qəşəng olacaq da demək olar, baxılmalı olacaq. Like edin, abunə olmağı unutmayın, əsas yorumları yazın. Keçirik ikinci bölümə, orada da gözləyirəm sizi. Təxmini bu gələcək, ardından da o biri video gələcək. 2 gün ərzində olacaq, görüşənə dək.